Əlbə, siz doğru buyurdunuz ki, Əli Həsənov son vaxtlar sizinlə bağlı çox yazır həqiqətən də və bizim mən kənardan bir müşahidəçi kimi bunu izləyəndə məndə bir təəssürat yaranır ki, sanki o dalaşqan oğlan uşaq bir obraz yaranır. Məsələn, bundan əvvəl Milli Dırnaqarası Fədailər qrupunun nümayəndəsi ilə bağlı Əli Silahlı qoçu ilə bağlı yazmışdı ki, sizə cavab vermişdi ki, özünüzü yığışdırın və s. Bu dəfə isə artıq biraz da uzağa gedib və sizin canlı yayım etdiyiniz yeri lağa qoyur, məsələn, 7 kvadrat metrlik bir sahədən, otaqdan ki, mətbəxə birləşmiş, mən istəyirsiniz bəlkə dəqiq onu hətta oxuyum izləyicilərim üçün, həqiqətən də oxuyursan və inana bilmirsən ki, bunu yazan bir rəsmi post tutan prezidentin ictimai-siyasi məsələlərdə köməkçisindən yazdığı bir şeydir bu, yəni o qədər cılız, o qədər gülməli mən deyərdim ki, ifadələrdir ki baxız yazır payotondan, yox əşi amansız, evdə, mətbəxə bilişik 7 kvadralıq otaqda mı güldanların rəftdən salxımlanan kitabların servantdan baxan qab dəstərlinin yüzlük lampıçkanın şahidliyi ilə mi? Valla, mən doğrusu belə başa düşdüm ki, adam kitabların əhatəsində olmağı mı doluyur, onu mu özünə qeyri-adi sayır, yaxud darısqal mənzildə yaşamağı mı ayıb edir? Bir şey, hər halda məndə yaranan təsirat bundan ibarət oldu ki, adam doğrudan mı bunları ira tutur ki, sən ətrafında çoxlu kitablar olmalısın, kitab oxumuş olmalısın, sən otağının sahəsi yox, belə deyək, lampıçkaların gücü ilə yox, məhz biliyinin gücü ilə fərqlənməlisən. Siz bunları oxuyanda, bu şərhi oxuyanda nə keçir ağlınızı? Mən belə başa düşürəm ki, siz də pis tanımırsınız Əli Həsənovu. Görünür, pis tanıyırammış. Açığı, əlbəttə, hökumət üçün can yandırdığını, hökumətin xatirinə çoxlu yalanlar danışdığını bilirdim, amma bura qədər eynəcəyini düşünmürdüm açığı. Mən biraz olduğundan daha yüksək düşünürəmmiş görünür Əli Həsənovun haqqında, amma bu sizin oxuduğunuz yazılar göstərir ki, həqiqətən də çox təəssüf. Görün, Azərbaycanda hakimiyyət kimlərin əlindədir və bilirsiniz, bu hansı situasiyadır? O, el arasında deyirlər ki, bəzən Allah adamın dilini dolaşdırır, özü özünü ifşa edir. Bax, bu o məqamdır. Əslində, bu yazı məni qətiyyən alçaltmır. Öz aləmində ki, mənə lağ eləyir, mənim bu 7 kvadratlıq iş otağıma lağ eləyir. Əksində, özünü alçaldır, amma başa düşənlərin nəzərində məni ucaldır. Mən bu barədə danışacağım, çox rahatlıqla danışacağım. Bilirsiniz, Əli Həsənovdan fərqli olaraq, mən çox böyük imkanlardan imtina eləyərək bu həyatı seçmişəm. Çox böyük imkanlardan, Sovetlər dövründə hələ prokurorluqda işləməkdən imtina eləmişəm. Ondan sonra dövlət katibi vəzifəsindən imtina eləmişəm. Bir az əvvəl vurğuladım mən. Mən deməli 28 iyunda prezident aparatını tərk etmişəm, bəyanat verib, mətbuat konferansı keçirdim. Tərk etmişəm. Bir də mənim işdən çıxarılmağım haqqında fərman sərəncam 7 iyulda 10 gün sonra verilib. Heydər Əliyev mənimlə işləmək istəyirdi. Mən imtina eləmişəm. Mən 2005-ci ildə parlamentin deputatı seçilib, ondan da imtina eləmişəm. Və mənə hədsiz çox böyük təkliflər olub. Elə bu hökumətin öz tərəfindən. Mən o təklifləri qəbul etsəydim, Əli Həsənov indi İlham Əliyevi müdafiə elədiyi kimi mənim də müdafiəm üçün yazılar yazırdı. Mən o təklifləri qəbul eləsəydim, mən milyonçu yox, milyarder olardım, böyük oliqarxlardan biri olardım. Amma mən necə qüruruyam, mən çox həyatımdan razıyam ki, Allah Teala mənə o gücü verib ki, mən nəfsimə qalib gəlmişəm. Bütün bax o vəzifələri, bütün o imkanları əlimin dalıyca itələmişəm. Heç birində gözüm olmadan, bəli, bu darısqal 7 kvadratlı otaqdan sizlə mücadiləni seçmişəm, sizə şərik olmaqdansa, xalqımla bir yerdə bu darısqal otaqdan haqqı deməyə üstünlük vermişəm. Və buna görə çox üzr istəyirəm xalqımla belə ifadə elədiyimə görə bəlkə qeyri-təvəzzükarlıq sayıla bilər. Amma yeri gəldi daha deyəcəm, fəxr eləyirəm. Fəxr eləyirəm ki, belə bir seçim eləyə bilmişəm. Məhz bu həyatı seçmişəm. O korrupsiyonerlərin bir parçası olmamışam. Xalqımın bir parçası olaraq onların hüquqlarını, xalqımın hüquqlarını
qorumağı və həmin bu darısqal otaqdan həqiqətləri deməyi seçmişəm. Əli Həsənov da, bu hökumətdə təmsil olunanlar da, İlham Əliyev də, hamısı böyük-böyük saraylarda otururlar. İlham Əliyevin dünyanın hər yerində sarayları var, Azərbaycanda da 40-50 villaları var. Sayını hesabına da bilmir. Mən əminəm ki, bir çoxlarında heç olmayım da artıq. O cümlədən Əli Həsənov böyük bir özü üçün biznes yaradıb. Bütün hökumətdəkilərin hamısı böyük biznes yaradıblar. Bu onların ağlını, səviyyəsini, dünya görüşünü artırıb mı? Məyər siyasətçilər bir-biri ilə özlərinin ideyalarını, dəyərlərinin, prinsiplərinin, proqramlarının, dünya görüşünün yarışına aparmalıdırlar, yoxsa evlərinin kvadratının? Yox, əgər buna qalsa, əgər siz bu müstəvini təklif edirsə, o zaman mən millətimə soruşuram. Sizin üçün həmin o korrupsiya yolu ilə saraylarda yalan danışanlar doğmadı, yoxsa 7 kvadratlıq iş otağından sizin sözünüzü deyən? Və nəhayət, mən aciz adam deyiləm. Hətta o vəzifələrin hamısından imtina eləyəndən sonra da mən özümə daha geniş mənzil şəraiti yaradardım. Amma niyə yaratmamışam? Çünki qazancımın hamısını övladlarımın təhsilinə xərcləmişəm. Bəs siz məndən oliqarx düzəldirdiniz. Bəs Londonda mənə butiklər axtarırdınız. Bəs deyirdiniz dünyanın hansısa böyük şəhərlərində evlər, villalar var. Alınmadı korrupsiyonerimizi. Alınmadı. Heç nə tapa bilmədiniz. Heç nə yoxdur. Amma bəli, övladlarımın oxunması üçün bacardığım qazancımı, əldə elədiklərim, bütün qazancımın hamısını yönətdim övladlarımın təhsil almasına. Mən mənzil şəraitimi yaxşılaşdırmaqdansa övladlarımın yaxşı təhsil almasını seçdim. Əziz millətim, bu sizə də mesajdır. İnanın ki, nə zamansa, əgər sizin seçiminizlə mən Azərbaycanda bir gün iqtidar olsam, bu gün öz övladlarımın təhsilini, gələcəyini necə prioritet sayıb, hansısa daha zəngin bir mənzildə yaşamaqdansa övladıma daha yaxşı təhsil verməyi seçmişəmsə, sabahları da sizin övladlarınızın yaxşı təhsil almağınızı hər cür gözə kül üfürən tikintilərdən, fasadlardan, deməli yeni tikintilərdən və s. deməli bütün bu təmir tikinti şovusundan üstün biləcəm. Təhsilə sərmayə qoyulacaq. Millətimizin övladlarının sabahına sərmayə qoyulacaq. Mən bir dəfə bu barədə demişəm, sözümüz sözdür. Dünyanın 300 ən yaxşı universitetini qazanan hər bir Azərbaycanlının pulu dövlət tərəfindən ödəniləcək. Azərbaycanda dövlət ali təhsil müəssisələrində təhsil haqqı ləğv olunacaq. Repetitorluğu bir institut kimi ləğv eləyəcəyik, zorla yox. Orta məktəbləri elə səviyyəyə qaldıracağıq. Müəllimlərin maaşını elə səviyyəyə qaldıracağıq ki, orta məktəbli normal oxumaq, universitet təhsil almaq üçün kifayət eləyəcək. Azərbaycana nümunəvi universitetlər yaradacağıq. Dünya reyting cədvəllərində yeri olan universitetlər yaradacağıq. Məktəbə qədər təhsili, uşaq bağçalarını indiki çətinliklərdən xilas eləyəcəyik. Bəli, mənim təhsilə verdiyim və məişətə verdiyim, bədxərcliyə verdiyim qiymət buradan görünür. Necə öz ailəmdə mənim üçün dəbdəbəli həyatdansa təhsil üstündür, sabah dövlət idarə etməsində də millətin övladlarının hər birinə öz övladlarıma baxdığım kimi baxacağım.